Sizi yaxşıq, hamımız təbrik edirəm. İnşallah gələn mövsüm çempion olarsın. Başqa səbəbi olmaqla hamımız təbrik edirəm. Bir daha özünüzü alqışlayın. Bakıdan bir də gələn qardaş, gəl. Özünüzü alıştık dedim, alıştık dedim. Əvvəlcə çempionatın bombardını təqdim edir, amma... Diqqəti, Cəmal İsmayıl. Sanki bu gün söz verib ki, qapımdan top buraxmayacaq. Şahin. Şahin. Və qol düz vaxtlısıqa. Zərbə Orxan. Birləşdi sanki qapısında. Götürmə, Nicat və qol. Dubl edir Nicat. Bəkar Amel B. Atay və qol. Bilal. Zərbəsi və qol. Bilal fərqləndi. Elbin. Ama zərbə şansı vermədi Elbin və qol sona qədər oynadı. Oh!
Allah Allah.